Rusiya paytaxtında 28 may Azərbaycanın müstəqillik günü münasibətilə təntənəli qəbul keçirilib. Azərbaycanın Rusiyadakı səfirliyi tərəfindən təşkil olunan tədbirdə Rusiya Xarici İşlər Nazirinin müavinləri, Rusiyada akreditə olunan diplomatik nümayəndəliklərin rəhbərləri iştirak ediblər. Ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayevin video materialında. 1918-ci il mayın 28-də yaranan Azərbaycan Xalq Cumhuriyyəti Müsəlman Şərqində ilk demokratik respublika olub. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu Cumhuriyyətin keçdiyi inkişaf yolu barədə məlumat verdi. Onu da bildirdi ki, ölkəmizin müstəqilliyinin qorunub saxlanılması və möhkəmləndirilməsi, Azərbaycan xalqının ümumilli lideri bu il 100 illik yubileyi qeyd olunan Heydər Əliyevin adı ilə bağlıdır. Bugün isə Ulu Öndərin planları Prezident İlham Əliyev tərəfindən uğurla həyata keçirilir. İki ölkə arasında münasibətlərin hazırki səviyyəsindən danışan diplomat qeyd etdi ki, ali səviyyədə daimi siyasi dialoq sayəsində son 10 illiklər ərzində Azərbaycan-Rusiya əməkdaşlığı möhkəmlənib və genişlənib. Tədbirdə həmçinin 2020-ci ilin noyabrında Azərbaycan ordusunun öz ərazilərinin 30 illik işğalına son qoyduğu da xatırlandı. Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin isə qeyd etdi ki, Azərbaycan iqtisadi və sosial sahələrdə heyrətamiz uğurlar qazanıb. Azərbaycanın dünya miqyasında böyük nüfuza malik olduğu və beynəlxalq gündəmdəki bir çox mühüm məsələlərin həllində fəal rol oynadığı vurğulandı. Azərbaycanlı həmkarlarımızla birlikdə Azərbaycanın müstəqillik gününü qeyd edirik. Azərbaycan MDB çərçivəsində həm iqtisadi əməkdaşlıqda, həm də humanitar əməkdaşlıqda fəal iştirak edir. MDB-nin baş katibi kimi bu bayram münasibəti ilə Azərbaycan xalqına əminamallıq, xoşbəxtlik və firavanlıq arzuluyuram. Azərbaycanı mı vidim nadejnogo partnyora, soyuznika Rossiyi. Biz Azərbaycanı Rusiyanın etibarlı tərəfdaşı, müttəfiqi kimi görürük. Münasibətlərimiz Azərbaycanın ümumilli lideri Heydər Əliyev və Rusiya prezidenti tərəfindən qoyulmuş təməl üzərində qurulub. Hazırda isə bu kursu Azərbaycan prezidenti İlham Əliyev davam etdirir. Bütün Azərbaycana firavanlıq, uğurlar, erməni işğalının yaralarını sağaltmağı, Qarabağın dünya memarlığının incisi kimi dirçəlməsini arzulayıram. Rusiyada Azərbaycanın çoxlu dostları var və biz hamımız qardaş ölkənin bu bayramını birlikdə qeyd edirik. Çox şadıq ki, Azərbaycan dünyada hörmətə malik, tanınan bir dövlət kimi özünü təsdiqləyir. Bugün Azərbaycan qalib ölkədir. Biz Rusiyadan qardaş Azərbaycanın necə inkişaf etdiyinə böyük sevgi ilə yanaşırıq. Biz Qarabağın dirçəliş üçün qarşıda hansı işlərin olduğunu bilirik. Arzu edirəm ki, hamı tezliklə Qarabağa gedə bilsin. Bu torpağı görsün, sülh və mehribanlıq içində yaşasın. Biz Rusiyalılar Azərbaycana, Rusiya-Azərbaycan münasibətlərini arxalanırıq. Xalqlarımız, prezidentlərimiz arasında əla münasibətlər var. Mən bu əlaqələri davam etdirməyi, uzun müddət bir yerdə və əməkdaşlıq etməyi arzulayıram. Təntənəli qəbul Azərbaycanın musiqi və rəqs ustalarının çıxışları ilə davam etdirildi. Zakir Musayev, Səfər Səfərov, Ayşəm Rüstəmova, AzTV Xəbər.